Hər vaxtınız xeyir olsun, hörmətli əmvətənlərim, azərbaycanlılar. Sizi bir daha salamlayıram. Bugünkü baş verən, əslində bu gecə Almaniyada baş verən hadisə ilə bağlı sizi narahat etmək istəyirəm. Çox vacib bir məsələdir və əvvəla onu deyim ki, Azərbaycanda insan haqlarının, vətəndaşlarımızın haqqı pozulması doğrudan da çox son həddə gəlib çatıb, faciəli həddədir. Bugün Qaçqın.com-un qarşısında yığışan azərbaycanlıları gördüm. Onların mənzil problemlərinin, yaşayış problemlərinin həllini tapa bilməyən vətəndaşların ora yığışması, nə bilim, huşunu itirən, bağıran, çığıran qadınlar və onlara məmurlar, kişi məmurlar tərəfindən olunan baskılarla mən baskıları gördüm. Və bu insanlar doğrudan da şərəfini itirmiş insanlar gəlib onlara qarşı baskı edirlər problemlərini həll etmək əvəzinə və bununla da bağlı problemlərini həll edə bilməyən vətəndaşlara hələ baskı da edirlər. Məsəl üçün, Siyavuş Novruzov kimi donqililər, başdan xarab, nə bilim, undesillər, Azərbaycanın parlamentini ələ keçirmiş 124 qoyun tərbiyəsiz Azərbaycan xalqının problemini həll etməkdən çıxıb sosial şəbəkələrdə və mediada deyirlər ki, bizə söyüş söyənlərə qarşı söyüş söyməliyik. Bunların başqa nə işi ola bilər ki? Siz bilirsiniz ki, bunların işi ancaq Azərbaycan xalqını əzmək və büdcəmizin pullarını talan etməklə məşğuldurlar. Ona görə, mən sizdən artıq dərəcədə xahiş edirəm ki, Azərbaycan xalqının, Azərbaycanımızın, vətənimizin bugünkü durumuna laqeyd yanaşmayın. Hər kəs bacardığını etsin. Bu haqsızlıqların, bu əcaib durumların hamısının arxasında şəxsən İlham Əliyev durur. İlham Əliyev və Mehriban Əliyeva, ölkə prezidenti və vitse prezident dururlar. Bu gecə mühacirətdə olan Səbuhi Hüseynov 7 körpə övladı ilə Azərbaycanı tərk edib, yaşaya bilmədiyi ölkəni, öz vətənini tərk edib gəlib Almaniyada, Almaniya kampına sığınıb və bu gecə onları polis deport etmək məqsədi ilə onların kampına gəlib və Səbuhi Hüseynov damarını çox ağır vəziyyətdə kəsib, bu saatı ölüm ayağında, bu dəqiqə ölüm ayağında Almaniyanın Kassel şəhərində xəstəxanadadır. Bunu mənə bu gecə Səbuhinin xanımı mesaj göndərərək çox acınacaqlı bir durumda, yəni faciəvi bir durumda olduğunu çatdırdı. Mən çalışdım ki, bunu işıqlandıram və onların ailəvi şəkilini paylaşmışam. Görün, İlham Əliyev və onun ətrafındakı quldur dəstələri Azərbaycanı nə günə gətirib çıxardıblar ki, Azərbaycanı insanlar kütləvi şəkildə tərk edirlər və Almaniya kamplarında Almaniya dövləti belə onlara sahib çıxmır. Çünki Azərbaycan hakimiyyəti durmadan deyir ki, Azərbaycanda vəziyyət yaxşıdır, əladır. Siyavuş Novruzov kimi xainlər, Ramiz Mehdiyev kimi xainlər, nə bilim, Ramil Usubov, Mədəd Quliyev kimiləri Azərbaycanı terror edirlər və bununla da insanlarımız çalışırlar ki, ölkəmizi tərk etsinlər, başqa ölkələrdə özlərini həyat qursunlar və nəticədə də Səbuhi kimi damarlarını kəsirlər ki, vətənimizə qayıtmasın. Görün, ölkəmizdə durum necə faciəvidir ki, Ramiz Mehdiyev kimi xain, satqın, dövlətin xəyanətkarı İlham Əliyevin hakimiyyətini əlində saxlayan, arada sırada ara qarışdıran o qoca satqın, ölkəmizi gətirib hansı xaosa çıxardıb ki, xarici dövlətlər görsünlər ki, Azərbaycanda vəziyyət çətindir və müdaxilə etsinlər. Bu satqınlıqdır. Biz özümüz xalq olaraq Azərbaycanı bu bəladan qutarmalıyıq. Ona görə də mən sizdən çox artıq dərəcədə xahiş edirəm, bu durumlara susqunluqla baxmayın. Vətəndaşlarımız, azərbaycanlılar, sizdən artıq dərəcədə xahiş edirəm. Vətənimiz çox ağır durumdadır. Buna niyə susqun yanaşırsınız? Yəni, Səbuhi 7 övladı var. Bunlar böyüyüb Azərbaycanın gələcəyi olacaq övladlarla Azərbaycanda yaşaya bilmir. Gəlir Almaniyanın kamplarına sığışır. Burada yanımda bir uşaq yatmışdı,
şeydə, ona görə səsimi biraz azaltdım ki, uşağa mane olmayım. Çox üzr istəyirəm. Hə. Yəni ona görə demək istəyirəm ki, bizim vətənimiz nefti, qazı, nə bilim, hər bir şey olan vətənimizi biz məcburən tərk edirik ki, məcburən insanlar tərk edir ki, kimdir tərk etdirən? Siyavuş kimiləri, nə bilim, Mədəd Quliyev kimiləri xalqımızı terör edirlər, də əməlli başlı terör edirlər. Bugün Qaçqınkomun qarşısına yığışan vətəndaşlarımızın halını gördünüzmü? Və yaxud bizim siyasi məhbuslarımız, biz aksiya başlamışıq Novruz bayramına qədər İlham Əliyev, Xudayar Zəhrimarov, o xoxan diktator, biz dedik ki, onun plakatlarını yığışdırırıq, biz demədik ki, onun plakatlarını biz yığışdırırıq, ona qarşı mübarizəni durdururuq. İlham Əliyev bizim üçün yenə diktatordur. Bütün tələblərimizi yerinə yetirməlidir və özü Çauşesko yolu olmamaq üçün, Qaddafi yolu olmamaq üçün, nə bilim, başqa diktatorların yolu, Saddam Hüseyin yolu olmamaq üçün özü də yumuşaq şəkildə istifa verməlidir. Oğurladığı pulların da hamısını qaytarmalıdır vətənimizə. Və ona görə də biz İlham Əliyev dövlətin başında durur. Heç kim deməsin ki, o yaxşıdır, ətrafı pistir. Biz ona durmadan deyirik ki, sənin ətrafın pistir. Bir də ki, laf ətrafı yaxşı olsun, özü yaxşı olsun. Bu adam hakimiyyəti qol gücünə, zor gücünə, saxtakarlıqla ələ keçirib İlham Əliyev. Və bu məcburdur bu xalqın tələbi ilə istifa verməyi. Biz istəmirik ki, ölkəmizdə qan tökülsün. Amma İlham Əliyev durmadan Azərbaycanı qan gölünə çevirmək istəyir, hakimiyyətdən əl çəkmir. Hakimiyyəti də idarə edə bilmir. Sübutlar var. Bax, məsəl üçün, bugün Səbuhinin Azərbaycana qayıtmamaq üçün damarını doğraması, 7 körpəsi ilə, 7 övladı ilə Almaniyanın kamplarına sığışması bu bariz bir nümunədir. İlham Əliyevin və onun ətrafındakı xoxanların, satqınların, nə bilim, düşmənlərin Azərbaycanı idarə edə bilməməsi. Bax, budur əsas. Əsas bizim sübutumuz. Ona görə də Azərbaycanda xaos davam edir. İnsanlar mənə yazırlar ki, insanlar mənə durmadan yazırlar ki, çörək almağa pulları yoxdur, çörək dükkanına və başqa dükkanlara bunlar siyahıya adlarını yazdırıb çörək alırlar yemək üçün, övladlarını saxlamaq üçün. Və bu durumdan da Azərbaycanlılar Azərbaycanı durmadan tərk edirlər. Səbuhi kimi gəlirlər Almaniyanın kamplarına sığışırlar və Almaniya hökuməti bunlara sahib çıxmır. Və mən bir sözlə çatdırmaq istəyirəm, Azərbaycanın çəmədanlarını yığışdırıb, hazır vəziyyətdə durub köçməyə çalışan insanlara ki, bir daşının, düşünün və sizi gözləyin, görün, bir sizin övladınızı sizi Avropada və başqa ölkələrdə nələr gözləyir. Bizim məqsədimiz, mənim şəxsən məqsədim Azərbaycanı düzəltmək, İlham Əliyevin qurduğu diktaturanı, Heydər Əliyev qurduğu diktaturanı devirmək və azərbaycanlıların öz ölkəmizdə xoşbəxt olmasını sağlamalıyıq, təmin etməliyik. Və ona görə də qaçmaq heç bir də məsələnin həlli demək deyil, özünü götürdün, qaçdın. Bax, misal gətirirəm, hər qaçan, hər gedən xoşbəxt ola bilmir. Sən bilmədiyin, görmədiyin, nə bilim, bir bəlanın içinə düşəcək qədər özünü götürüb qaçırsansa, bu o demək deyil ki, sən xilas oldun. Sən daha da bədbəxtçiliklərə düşər ola bilərsən, əgər sən Azərbaycanı gözü qarasına tərk edirsən, gəlirsən başqa ölkəyə, amma Azərbaycanda tüğyan edən, diktaturaya, İlham Əliyev özbaşınalıqlığına, Ramiz Mehdiyev qoca kardinal, nə bilim, dünyanın ən alçaq insanının yaratdığı bir mafiyöz qrupun əlindən qaçıb gəlib, burada özünə həyat qurmağa çalışırsan, təqdirə layiqdir. Amma onu da nəzərə alın ki, buralarda sizi nə gözləyir? Damar kəsmək, binadan atılmaq, özünü yandırmaq. Çünki sən Azərbaycana geri dönə bilməyəcəksən, burada da sənə sahib çıxan yoxdur. Çünki sən öz ölkəndə haqqını istəyə bilmirsənsə, sənə burada gələndə heç kim deməyəcək ki, gəl çıx otur başımın üstündə. Çünki sən gəlirsən buradakı insanların qarnına şərik olmağa. Bunu yadınızda saxlayın. Hər hansı Azərbaycanda otururuq, bax, çoxları deyir ki, ərəblər gəlir, nə bilim, kütlər gəlib, fransızlar gəlib, kimlər gəlib ölkəmizi zəbt ediblər. Sən Azərbaycanı tərk etdikdə, Almaniyaya gəldikdə, almanlar da eyni şeyi fikirləşir. Almanlar da deyirlər ki, sən öz ölkəni düzəltməmişsənsə, gəlmişsən mənim
qarnıma şərik olmağa. Ona görə də səni burada heç kim sevməz, məni burada heç kim sevməz. Biz öz ölkəmizi, məmləkətimizi yaratmaq üçün, düzgəş etmək üçün İlham Əliyev ondan xilas olmalıyıq. Və burada, Avropada İlham Əliyevi dəstəkləyən xain, ləyaqətsiz, satqın diasporaçılar 5-3 manat həmin o qaçqının, həmin səbuhinin körpəsinin pulunu İlham Əliyev orada vermir onlara. Burada gətirib diasporaçıların, şərəfsizlərin, satqınların qarnına doldurur və bunlar da ində bir dəfə Xocalı soyqırımına aid toplantı edirlər, ya həmrəylik gününə aid şəkər bura alver edirlər səfirliklərdə və sonra da deyirlər ki, biz Azərbaycanı sevirik. Bax, bu satqınlardan xilas olmaq üçün Avropada da, ölkənin daxilində də heydərizm rejimini məhv etməliyik. Məndən bu qədər. Əsasən də tələbələr, gənclər, gələcəyinizə biganə qalmayın. Mən burada çox gənclər görmüşəm, Avropada gəlirlər, işləri güzləri yoxdur. Ya bu nə qədər çəkə bilər? Sən hansı gələcəyi görürsən özündə? Boş-boş şeylərlə məşğuldur. Ölkəmizi qurmaq üçün əsas idmançılar, tələbələr, ağıllı insanlar, müəllimlər, həkimlər ayağa qalxmalıdır. Ölkəmizi düzəltmək üçün, ölkəmizlə fəxr etməyimiz üçün. Başı aşağı olub Azərbaycandan gəlmişəm, kampda bir qarın çörək üçün gəlib çıxmaq baş aşağılığıdır. Bunu mən, inanın mənə ki, bu belədir. Məndən bu qədər. Sabuhu qardaşımıza Allah şəfa versin, Allah İlham Əliyevin boynun qırsın, 124 qoyun donuzbaş deputatın boynun qırsın, bütün nazirlərin balalarının başına gəlsin, Sabuhinin başına gələn, bütün haqsızlıqların arxasında duran məmurların övladlarının başına gəlsin, Sabuhinin başına gələn. İnşallah da gələcək, çünki haqq ədalət yerini tapacaq, Allah həmişə haqqın tərəfindədir. Haqqınızı qoruyun. Öpürəm, bağrıma basıram sizi. Çox sağ olun, hörmətli Azərbaycanlılar.